Salam, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Xırdalan dairəsinə yaxın. Qanuni iki otaqlı kubcalı mənzildir. Yerləşir Xırdalanda. Prospektin kənarında. Çəkilişə başladıq mənzilin qonaq otağından. Ümumi sahəsi 56 kvadrat metrdir. Bura mənzilin dəhlizidir. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağının qarşısında balkon var. Balkon açıqdır, birbaşa baxışı da prospektədir. Tam yaşayışlı binada qaz, su, işıq fasiləsizdir. İşləş lifti var. 5 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində yerləşir. Bura mənzilin sanitar qovşağıdır. Burada mənzilin giriş qapısı yerləşir. Bura isə mənzilin mətbəxidir. Sənədi kubcadır, qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz, qeyd olunan nömrəyə də əlaqə saxlaya bilərsiniz.